N9 veya diğer filtreli maska növləri, sadə tibbi maskalar ve qara rəngli nano maskaları üstünlük təşkil edir. Belə ki, son günlər vətəndaşlarımız arasında yayılan məlumata görə polis əməkdaşları tərəfindən qara maskalılar, daha doğrusu qara maskalılar saxlanılaraq xəbərdarlıq edilir. Ya, qara maska ya bu maska, əsas odur ki, özünüzü qorumaqdan ötürü. O qara maska da yox, ikinci dəfə istifadə eləməyin icadı yoxdur. Anlaşıb deyir ki, qara maska olmaz. Deyirəm niyə? Deyir ki, virusu bıraxır. Harda yaxınlaşıbsə deyir. Elə Əhməddə öyle özündə. Yaxınlaşıb deyirlər ki, qara maskadan. Qara maskadan deyir taxma olmaz. Deyirəm niyə? Deyir virusu çox bıraxır da. Virusu deyir bıraxmağa daha çoxdur. Deyirəm ben niyə deyim? Deyir ağ maskada. Elə bugün şəhərə çıxdığıma görə ağ maska taxmışam. Yəni əslində qara maska taxıram. Ancaq təbibdən hər günə bildirildi ki, bu maskalardan istifadəyə qadağalarla bağlı Daxili İşlər Nazirliyinə heç bir müraciət olunmayıb. O zaman maraqlıdır. Görəsən polis əməkdaşları nano maskalardan istifadəyə doğrudan mı qarşı çıxır? Daxili İşlər Nazirliyinin sözçüsü Elşad Hacıyev bildirdi ki, təbibdən bu barədə heç bir müraciət daxil olmayıb. Bildirirlər ki, müxtəlif çeşidli tibbi maskalarla bağlı polis onlara irad tutur. Bəziləri iddia edirlər ki, polis onların tibbi maskalarının düzgün olmadığını bildirirlər. Həmin iddialarla bağlı tərəfimizdə müvafiq araşdırma aparılıb və iddialar heç bir fakta, sübuta söykənmir, əsaslanmır. Polis əməkdaşları vətəndaşların istifadə etdiyi maska çeşidləri, eləcə də nano adlanan qara parça maskalardan istifadəyə görə protokol tərtib edə bilməz. Əgər belə hallar olarsa, vətəndaşlar həmin qərardan şikayət etmək hüququna malikdirlər. Polis əməkdaşlarının yalnız tibbi maskadan istifadə edilmədikdə və ya düzgün istifadə edilmədikdə müdaxilə imkanları var. Bu tibbi maskalardan düzgün istifadə olunmalıdır. Tibbi maskalar ağız və burun nahiyəsini tam qapamalıdır. Əgər ağız üstündə, çən altında tibbi maska saxlanılırsa və görüntü imitasiyası yaradılırsa, bu qanun pozuntusu olmaqla yanaşı, eləcə də həmin şəxsin həyat və sağlamlığı üçün təhlükə daşıyır. Pandemiyanın ilk günlərindən polis əməkdaşlarının gördüyü işlər, vətəndaşlarımızın sağlamlığının qorunması istiqamətində həyata keçirdiyi tədbirlər heç kəsə sir deyil. Daxili İşlər Nazirliyinin nümunəvi işi hətta dövlət başçımız tərəfindən təqdir olunub. Bu baxımdan polisə qara yaxmalar yersiz və zərərlidir.